Mənim ağamı Cənab-ı Cəbrail, Allahın müqərrəb mələkəsi. Doğulan kimi İmam Hüseyin dünyaya gəlmişdi. Xanım Fatıma Zəhra deyir, evə gəldim gördüm Hüseyin yox. Beşik var, Hüseyin yox. Gəldim tez Peyğəmbərin yanına, baba, ya Resulallah Hüseynimi deyəsən beşikdən oğrayıblar, Hüseyin yoxdur. Dedi kızım narahat olma, Hüseyin gedib hara? Hüseyini aparıblar mələkələr ərşə. Ərşə aparıblar. Ağanın qundağı ərşə gedəndə sizə qurban olum. Birinci xoş gəldimi kim elədi? Kim birinci xoş gəldim dedi İmam Hüseynə? Hə? Bilirsən bəşər demədi ya, bəşər demədi xoş gəlmisən Hüseyin. İmam Hüseynə birinci xoş gəldimi deyən Allah-u Zülcəlal özü oldu. Mərhəbən, mərhəbən bikə abdi. Mənim bəndəm xoş gəlmisən. Xoş gəlmisən. Əcəb gəldin ha Hüseyin. Əcəb gəlməyinlə mənim asmanımı zinətləndirdin Hüseyin. Mənim ağamı Cənab-ı Cəbrail, Allahın müqərrəb mələkəsi. Doğulan kimi İmam Hüseyin dünyaya gəlmişdi. Xanım Fatıma Zəhra deyir, evə gəldim gördüm Hüseyin yox. Beşik var, Hüseyin yox. Gəldim tez Peyğəmbərin yanına, baba, ya Resulallah Hüseynimi deyəsən beşikdən oğrayıblar, Hüseyin yoxdur. Dedi kızım narahat olma, Hüseyin gedib hara? Hüseyini aparıblar mələkələr ərşə. Ərşə aparıblar. Ağanın qundağı ərşə gedəndə sizə qurban olum. Birinci xoş gəldimi kim elədi? Kim birinci xoş gəldim dedi İmam Hüseynə? Hə? Bilirsən bəşər demədi ya, bəşər demədi xoş gəlmisən Hüseyin. İmam Hüseynə birinci xoş gəldimi deyən Allah-u Zülcəlal özü oldu. Mərhəbən, mərhəbən bikə abdi. Mənim bəndəm xoş gəlmisən. Xoş gəlmisən. Əcəb gəldin ha Hüseyin. Əcəb gəlməyinlə mənim asmanımı zinətləndirdin Hüseyin.